Değerli dostlar, hörmətli AX qrupun izləyiciləri, bugün sizlərə Balakən rayonunun Qabaqçöl vağzalına yaxın bir məsafədə yerləşən evimizi təqdim edəcək. Dostlar, iki hissədən ibarət. Həm evdir, torpaqla birlikdə satılır, həm də ayrılıqda torpaq sahəsi vardır. 5 sotdan ibarət torpaq sahəsi də vardır. Yəni, həm evi torpaqla birlikdə ala bilərsiniz və yaxud da yan tərəfində yerləşən torpaq sahəsini də ala bilərsiniz. İlkin olaraq sizlərə torpağımız haqqında məlumat verim. Deməli, 5 sotdan ibarətdir. Tam olaraq, qeyd etdiyim kimi, Balakən rayonunda Teyib Musayev küçəsində yerləşir. Deməli, 5 sot torpaq sahəsi sahibi tərəfindən 2500 manata təklif olunur. Gözəl bir ərazilərdən hesab olunur bu ərazilər. Qaz xətləri, su xətləri, işıq xətləri hər biri qarşısından keçir. Yəni, bu barədə əlavə yüksək xərclərlə qarşı-qarşıya qalmayacaqsınız. Və əlavə olaraq da onda nəzərinizə çatdırım ki, dostlar, kanalizasiya xətti, yəni kanalizasiya xətti yol kənarından keçir. Bu da bir üstünlüyüdür, yəni bu üstünlüklərdən də istifadə edə bilərsiniz. 2500 manata bir sotu, yəni 5 sotdan ibarət olan torpaq sahəsi. İkinci olaraq evimiz haqqında sizlərə məlumat verim. Evimiz də həmən yerdə yerləşir, yəni torpaq sahəmizin, gördüyünüz bu torpaq sahəsi tək satılır. Və əlavə olaraq da bu ev və 6 sot torpaqla birlikdə 30.000 manata təklif olunur dostlar. Bəli, səhv eşitmədiniz. 6 sot Balakən rayonunun Teyib Musayev küçəsində və daxilində gördüyünüz bu evlə birlikdə 30.000 manata təklif olunur. Yəni bu qiymət həqiqətən də sərfəli bir qiymətə təklif olunur. Deməli, keçid alaq. Ümumi olaraq sizə evimiz haqqında məlumatlar sizlərə verim. Deməli, evimiz köhnə stili evlərdən hesab olunur dostlar. Yəni, bütün belə deyək, üst tərəfi kubiklə tam şəkildə təmir olunmuşdur. Dam hissəsi gördüyünüz kimi yeni profnastil materiallarından istifadə olunaraq yapılmışdır. Yəni, daxilinin təmirinə ehtiyac vardır. Daxilində, belə deyim, sanuzeli, ayaq yolusu, 3 otağı hər birinə ayrı-ayrılıqda təmirə ehtiyac vardır. Deməli, gördüyünüz kimi avra pəncərələrlə tam şəkildə təhsis olunmuşdur. Pəncərələri quraşdırılmışdır evimizin. Təxmini olaraq 100 kvadratdan ibarət olan bir evdir. Dəmir qapısı yerləşdirilmişdir. Yerləşdə baxa bilərsiniz. Dəmir qapısı yerləşdirilmişdir. Kanalizasiya xətləri çəkilmişdir. Suyu, qazı, işığı daxilinə çəkilmişdir. Hər birinin də ayrı-ayrılıqda sayğacları yerləşdirilmişdir. Cəmi 6 sot torpaqla birlikdə 30.000 manata əldə edə bilərsiniz gördüyünüz bu evi. Və əlavə olaraq da qeyd etdiyim kimi evin tam yan tərəfində 5 sotdan ibarət sizlərə təqdim etdim. 5 sotdan ibarət olan əlavə bir torpaq sahəsi vardır. Bu torpaq sahəsi də çox sərfəli bir qiymətə 2500 manata sahibi tərəfindən təklif olunur. Deməli, bu ərazilər həqiqətən gözəl bir ərazilərdən hesab olunur. Nəzər salaq hər bir tərəflərə. Bütün qonşuluqlarla əhatə olmuş bir ərazilərdir. Yeni evlər inşa olunmuşdur hər bir tərəflərdə. Yəni, qonşuluqlarla sıx birləşən gözəl bir ərazilərdən hesab olunur. Zəng vurun, bizimlə əlaqə saxlayın. Qeyd etdiyim kimi, 30.000 manata 6 sot torpaq sahəsi ilə birlikdə təklif olunur və əlavə qeyd etdiyim kimi 5 sotda yan tərəfində torpaq sahəsi, həmən torpaq sahəsi də 2500 manata. Əgər sizdə də əmlakın hər hansı bir çətinliyi yaranıbsa, üzünüzü AX qrup şirkətinə doğru tutun dostlar. Şirkətimiz vasitəsilə ala bilmədiyiniz və yaxud da sata bilmədiyiniz əmlak varsa bizə müraciət edə bilərsiniz. Bizim vasitəmizlə almaq istədiyiniz əmlakı tez bir zamanda həm ala bilərsiniz və yaxud da qeyd etdiyim kimi sata bilmədiyiniz əmlakı tez bir zamanda bizim vasitəmizlə sata bilərsiniz. Çox sağ olun, hər birinizin diqqət.